Salam hörmətli izləyiciləri kanalımızın izləyiciləri. Bu gün sizə təqdim edəcəyimiz ev. Mas hazırda 533 nömrəli avtobusun dayanacağının yaxınlığında yerləşir. Zəhmət olmasa videoyumuzu sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, hal-hazırda olduğum hissə evin həyətidir. Rahatlıqla həyətinə maşın yerləşə bilər. Evin özü altadaşlı kürsülüdür. Qoşa daşla tikilib. Evdə ümumi həyat yaşayış olmayıb. Baxın, kommunal yerdə burdan quraşdırılıb. Qaz, su, işıq daimidir. Ən əsas məsələlərdən biri olan sənədi qutçadır. Daxil olaq indi evin içərinə. Baxın bura, bəhlisidir. Banla qalmaq üçün də belə bir yeri var. Qonaq otağından başlayaq. Baxın belə bir qonaq otağı var. Umumilikdə 3 otaqdan ibarətdir. Hər bir otağımız da sərbəst şəkildə pəncərəyə də düşür. Evin özü sakit bir ərazidə yerləşir. Baxın, qonaq otağı da özümüz yerləşir. Evin mətbəxi. Məsbəxində qonaq otağındır, pəncərəsi öz həyətinə baxır. Burda isə yerləşir vəsi sanitari qovşağa lazımi olan bütün avadanlıqları quraşdırıldı. İndi isə keçək yataq otaqlarına. Bun bura birinci yataq otağıdır. Bura isə ikinci yataq otağıdır. Dostlar yerini bir daha təşəkkür edirəm. Mas hazırda 2569 indiki 533 nömrəli avtobusun dayanacağı yaxınlığında yerləşir. 3 otaqdan ibarətdir, 6 da iki yataqlıdır, qazı, işıq daimidir, kombi xətti çəkilib, ən əsas məsələlərdən biri olan sənədi isə kubçadır. Dostlar, evin qiyməti 39 min manatdır, real alçıya endirimdə olacaq. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub bir-bir işlər tonanı saxlayıb. Yeni mənzərlərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib öz fikrinizi rəy bölməsində bir yazın. Bizə Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərədək.